Ümumiyyətlə o dediyi söz ki var, namaz qılmayan şər bəndədir. Ümumiyyətlə dinimizi, o bayaq dedi, biz Allahı düz başa düşməmişik. Dinimizi düz başa düşməmişik. Din bəzi statuslar verir, fikri statuslar. Təhqir eləmir. Təhqir eləmir. Məsələn deyir, bu qeyri-müsəlmandır, qeyri-müsəlman statusu kafirdir. Kafirlər də iki yer ayrılır. Kitab əhli olan kafirlər, pakdılar. Bütpərəst, ateistlər, onlar kitab əhli kimi deyirlər. Amma bir məsələ var. Bayaq o keçən verilişdə deyildi, bayaq duaya deyildi. Qul li'ibadiyəl-ləzīnə əsrəfəl anfusihim. Bütün bəndələrimə de. Demir möminlərə de. Bütün bəndələrimə de ki, məyus olmasınlar. Yəni Allah Taala'nın rəhmət qapısı hamının üzünə açıqdır. Niyə açıqdır? Bunun məntiqi var. Bütün məxluqatı Allah yaradıb ya yox? Cavab müsbətdir. Bəli. Allah sevmədiyini yaradar. Xeyr. Mümkün deyil ki, bir usta bir şey düzəlsin, deyəsən, bunu niyə düzəldirsən, bu birini niyə düzəltmirsən? Bundan xoşum gəlir. Allahın bizdən xoşu gəlib biz yaradıb. O bir alim deyirdi, Allah Taala üçün hamımız özəlik. Niyə? Çünki deyir, hamımıza xüsusi dəvətnamə göndərib barmağımızdakı izlərlə. Hamımıza. Qəşəng. Heç bir dəvətnamə o birinin dəvətnaməsinə oxşamır. Yəni, hərəvizə özəl bir dəvətnamə gəlib ki, gəlin bu dünyaya. Və bu dünyanı o alim buyurur, hacı siz də oxumusunuz yəqin ki, bəziyib, yeri fərş, yaşıllıqla bəziyib, göyləri, ulduzlar, zatlar yandırıb eləyib. Hətta ona görə qiyamətdə göylər, işıqlar, zatlar sönəcək ulduzlar. Çünki qonaq getdi də. Yığışdırın. Xalça palazı yığışdırın, işıqları söndürün. Hər şeyi məhv edin, çünki qonaq getdi də, burada qonaq yoxdur. Bu dünyada bu insan adlı şərəfli varlıq yoxdursa, darmadağın eləyirdin. Hədisi qüdsü yadıma düşdü. Deyir, ilahi mənlə elə davransa, elə bir dənə bəndə var, o da mənə. Məndən başqa bəndə olmur. Bəli, bəli.